Bakıda Ali Təhsil və İqtisadi İnkişaf, İnnovasiya, Sahibkarlıq və Universitetlərin Maliyyə Davamlığı mövzusunda simpozium keçirilir. Simpoziumun əsas məqsədi Azərbaycanda ali təhsil sektorunda fəaliyyət göstərən liderləri bir yerə toplamaq, sahibkarlıq və innovasiyaların dəstəklənməsi yolu ilə ali təhsilin ölkənin iqtisadi inkişafına təsirinə dair mövzuları müzakirə etməkdir. British Council-un Azərbaycan nümayəndəliyinin rəhbəri Elizabeth White bu cür müzakirə platformasının təşkil olunmasını önəmli sayır. In the UK and Azerbaijan there is a lot of Böyük Britaniyada və Azərbaycanda tədqiqat potensialı, innovasiya və potensial işə götürənlik baxımından ümumi təcrübə və ümumi maraqlar var. Coventry və Newcastle Universitetindən iki ekspertimiz var. Ən əsası burada Azərbaycan universitetlərinin bəzi mütəxəssisləri iştirak edirlər. Ümidvarıq ki, biz Azərbaycan və Böyük Britaniyada innovasiyalar və sahibkarlıq sahələrinin inkişafı, həmçinin iqtisadi uğurlarda universitetlərin rolunu gücləndirə biləcək ən yaxşı təcrübəni bölüşəcək və bunun yollarını araşdırıb tapacağıq. Qlobal təhsil mühitində sosial və iqtisadi inkişafın təmin edilməsində mühüm rol oynayan ali təhsil müəssisələrində sahibkarlıq, innovasiya və tədqiqat aktual mövzulara çevrilib. Bu məqsədlə Birləşmiş Krallıqdan adı çəkilən sahələrdə təcrübəli ekspertlər dəvət olunub. Onlar innovasiya idarəçiliyi üzrə bacarıqlar, universitetlərin biznes yönümlü inkişafı üzrə strategiyalar, həmçinin universitetlərin maliyyələşdirilməsinin müxtəlif yolları barədə təcrübələrini bölüşürlər. Xeyli Əziz, Cavid Qədirov, CBC.